Ənənə bağçası bu dəfə cəbhə bölgəsində. Kim kəsib yolu? Kim hazırlayıb bunu? Həm sağdışısınız, həm də ki nəmər alırsınız. Görəyə, görəyə bəy. Hər kəs yemək yiyir. Mən burdan ancaq baxa-baxa qalmışam. Bu şirniyyatlar bəy, bir dişdən bəy, bir dişdən gəlir yedir. Həmin bax bu şirniyyatı gələn subay qızlara, subay oğlanlara verəcəklər.